Bu il Ağalı kəndində həyat artıq bərpa edilib. Birinci layihə icra edilib və Zəngilanlar öz doğma torpağına qayıdıblar. Bu tarixi hadisədir, çünki müharibədən 2 il keçmədən, cəmi il yarımdan sonra biz artıq birinci keçmiş köçkünləri öz doğma torpaqlarına qaytarmışıq. Onlar üçün gözəl şərait yaratmışıq. Bunu Prezident İlham Əliyev Dünya Azərbaycanlılarının Həmrəliyi Günü və Yeni İl münasibəti ilə müraciəti zamanı bildirib. Dövlət başçısı həmçinin Böyük Qayıdış proqramı haqqında da bəhs edib. Böyük qayıdış proqramı uğurla icra edilir. Bir neçə şəhərdə artıq inşaat işləri geniş vüsət almışdır. İlk növbədə Şuşa, eyni zamanda Ağdam, Füzuli, Zəngilan, Laçın şəhərlərində geniş quruculuq işləri gedir. Xəstəxanalar, məktəblər, yaşayış binaları inşa edilir. Bununla bərabər ondan çox kəndin baş planı təsdiqləndi və bir neçə kəndin təməlini mən şəxsən qoymuşam. Bütövlükdə deməliyəm ki, bütün azad edilmiş şəhərlərimizin və qəsəbələrimizin baş planları hazırlandı, təsdiqləndi və bütün işlər baş planlar əsasında gedəcək. Eyni zamanda Böyük Qayıdış proqramında bizim bütün planlarımız öz əksini tapıb və əminəm ki, yüz minlərlə keçmiş köçkün yaxın gələcəkdə öz doğma torpağına qayıdacaq. Əlbəttə ki, bununla paralel olaraq mina təmizləmə işləri aparılır. Əfsuslar olsun ki, Ermənistan bizə dəqiq mina xəritələrini verməyib, 300-ə yaxın Azərbaycanlı müharibədən sonraki dövrdə mina faciəsi nəticəsində ya həlak oldu, ya da ağır yaralanmışdır. Bu il biz Zəngilan Beynəlxalq Havalimanının açılışını etdik. Bu, azad edilmiş torpaqlarda ikinci havalimanıdır. Üçüncü havalimanı isə iki ildən sonra, maksimum iki ildən sonra istifadə veriləcək.